Vah vah vah. Doğuş ben göz aydın olsun. Tebrik ederim. Yol verin. Allah bütün balaların çırağını yandırsın. Kapılarımız her işler açılsın. Yol verin, yol verin talihi kovuşanlara. Bakın, bakın birbirine yaraşanlara. Beyle gelin gelin. Dostlar, el çalın, el çalın talihi kovuşanlara. Alkışlayan ellerimiz var olsun. Evimizde, elimizde, Azerbaycan torpağında, bu torpağın her bir karşında büyücü kimi toylu düğünü günler olsun. Gözellerden bu ocağa neşesi, ay dostlarım köçesidir, köçesi. Gündüz olsun sevenlerin gecesi. Halen şeker görüm, bal görüm. Çala kardeş, vaksanlı çal görüm. Xələt istəyirik. Doğuş mamamın əlindən tuta bilərik. Yox, yox, elə şey yoxdur. Adət əlindən. Nətər olur biz veririk. Elə şey yoxdur. Yox, mən hədiyyə filan verir. Kartı ver, kartı ver. Yox, lazımdır. Toya gəlir. Qaq oynayan dörü. Əsas odur ki, adət əlindən. Bir dəqiqə, bir dəqiqə. Əsas odur ki, adət əlindən. One minute. Hə, əlində kalmasın ayakta. Bura bak, xeyr ola, biz burada yubiley eləyirik. Yaxşı da, de. Toy, ne toydur, ne yubiley? Bu da 50 manat. Hə, o koy. İndi tura bilərik. Hə, indi tura, buyurun. Ay anam, ay anam. Allah mübarək. Bu bir dər abla. Doğru
Yaxşı, bu bəy gəlin çox incitməyin. Bəy gəlin çox incitməyin, qoy əyləşsinlər, uzaq yol gəliblər. Mən elan edeyim. Təbii ki, bu bir zarafat idi. Bilirəm, bir təbii zarafat. Yox, toya sal, bu hədiyə toya salıq. Siz mi? Harada yazırlar? Harada yazırlar? Allah can sağlığı versin. Olar mən bir söz deyim. Buyurun. Mənim... Allah hamıza can sağlığı versin. Mənim xeyir dua versin. Xahiş edin. Ay, gördüm. Mənim Pünhan müəllim şahiddir, Cabir qardaşım şahiddir. Atam anamın yubileyini eləmişdik illər öncə, bəli. Çox mənə gözəl xoş oldu, həmin anları yaşatdınız. Allah can sağlığı versin sizə. Gülyas xanım, Allah sizi var eləsin. Biz bunu Gülyana xanımın təklifi ilə etdik. Aa, və açığı, mən atamla anamın nikah kağızına baxanda şok yaşadım. Fikirləşirdim ki, yəni biraz da, yəni 70 ilində, ay Cabir müəllim, 70 il bərabər, baxdım ki, yubileydir, 65, rəsmi, maşallah, maşallah rəsmi kağızda 65-dir, amma 67 illikləridir. Mikrofon. Ay, yaşı çatmayadam, sən niyə götürüb qaçmışsan, başa düşəm. Bak, deyəsən, iş şey yaşı 16 tamam deyildi hələ. Ona görə zaxsı sonraya saxladıq ki, 18 tamam olanda kəsilsin. Əsas inamdır, gördünüz? Məhəbbət inamdır. 60 deməli, rəsmi 65. Amma belə 67. Yox, 67-dir, mən hesabladım. 67. 67. Deməli, həm də bugün mənim gözəl atamın, yaraşıqlı atamın, bizə həyatı, dünyanı sevdirən, insanlara sevdirən, mənim qürur mənbəyi atamın doğum günüdür. Ata, həm evlilik, həm doğum. Bugün neçə yaşın olur? Neçə yaşın olur? 86 yaşım səhər tamamdı. Maşallah, maşallah. 86 yaş tamam olur. Ömrün son mərhələsinə yaxınlaşıram. Nə son mərhələ? Çox şükür. Bilirsiniz nə var? Mənim yaşım sizdən biraz çoxdur. Sizin dünya görüşünüz də çoxdur. Hamını şükür Allah'ın. Əslində, mən bu ad gününün keçirilməsinin marağında olmamışam heç vaxtı. Bir neçə il bura gələndən sonra uşaqları məcbur eləyiblər. Çünki orada sevindirici bir hal yoxdur. Bir divarı sökəsən, gündə üstünə bir kərpiş götürəsən. Yavaş-yavaş yenəndə zəhlən gelir ki, da bu uşuq gedir, mən burada yaşaya bilmərəm. Bizim üçün bu ad günü bunu, bax budur bunun rəmzi, ayrı bunun bir... 87 yaşım var, 87 yaşım var, keçirəm 90-a. Hoca əl ayaq işdən gedir bunun yaşamağı filan, hər şey azalır. Amma çox şükür ki, evladla, millətlə, cəmiyyətlə, cəmiyyətlə axıra qədər bir neçə il yaşaya bilirsən. Bunun xoşbaxlığı burasındadır. Xoşbaxlığı burasındadır ki, illər, 50 illər öncə görmədiklərini 90, 80, 100 yaşayanda görürsən, bax xoşbaxlığı bunu, hamı Allah qismət eləsin. Can sağlığı ilə qocalığı, 90-ı, 100-ü hamıya qismət eləsin. Xalqıma, cəmatıma, dövlətimə, prezidentimə minnətdaram. Bununla bizə onlar yaradıb. Bu şəraiti də onlar bizə bəxş eləyib. Sağ olsun Azərbaycan dövlətini, sağ olsun Azərbaycanın prezidentini, sağ olsun Azərbaycanın var olsun ordusu, var olsun Azərbaycan xalqı, gözəl xalq, heç bir xalqla, millətlə əvəz olunmayan xalqdır bizim xalq. Qonaqpərvər, ondan sonra sözü düz, əmalında düz, işində düz, dövlətinə qarşı mehriban, torpağına qarşı mehriban, hər şeydə öz canını fəda verməyə hazır olan xalqdır bizim millət. Hamı sağ olsun. Bütün Azərbaycan xalqını öpürəm. Çox sağ ol. Bütün Azərbaycan xalqına da məndən çox yaşamağı arzu eləyirəm. Çox sağ ol. Amma indi bundan iş bitmir. Bu xanımın başına çox müsibətlər gətirmişsən. Çox müsibətlər. Yox, elə deyəcəm, mənə bu günləri heç kimsə heç nə deməsin. Bugün sizin keçmişinizi gətirmişəm. Sizin. Bu ham yaxşı eşitmədi. Deyədim ki, söz eşitməz də. Yaxşı şeyləri eşitirim, nəsə yaxşı olmaq. Hidayət müəllim, bugün sizin keçmişinizi gətirmişəm. Birazdan sürpriz eləyəcəm. Düzün de, ay atacan, düzün denən, bəri başdan bütün sirrləri aç tökü, mən gətirəndə, düzün Cabir müəllim. Mən gətirib çıxardanda onu bura, sonra demək ki, küsəcəksiniz, elə bu yaşda ayrılarsınız, boşanarsınız, biz də məhv olarıq. Eləmə. Xoş gedən xanım bura.
Siz sen aktarın verilişi değil. Bir sene var. Ben sana bir şey diyeyim. Sen benim evladımsın. Sen benim bütün hasiyetlerimi bilirsin. Yok, ben o bir defa yadında. Bilirsin ki ben düz adamım. Heç kəsə pul vermirdi, mənə verirdi. Sual verin, niyə mənə pul verirdi? Bilirsin ki ben düz adamım. Qədrini bilmirsən ona görə. İki söz danışmamışam mən ömrüm. Kimə nə lazımdısa, ya xeyir, ya şər, ya acılı, ya şirin sözü. Üzüne demişim, daldasında demişim. Yok, ben de bir sirr açım. Yok, yok, yok. Demeli, ben bir defa mektebe gedirdim. Yolda bir de gördüm ki atama bir tane başka milletten olan kadınıydı. Atama nece hoş sözler deyirdi. Oy, bugün neter güzelsin. Ne bileyim ne? Mən də bunu eşitdim, dedim gedirəm mamama deməyə. O gün, bugün papam mənim yanımda, bax mən nə deyirdim eləyirdi, desin, soruşun. Pulu ona görə verib sən. Deməli, bax, gedirdi Sankt-Peterburqa, qardaşım, bacım Sankt-Peterburqda təhsil alırdılar. Atam ora gedirdi, gələndə biz böyük ailə olmuşuq da, 12 uşaq olmuşuq ailədə. İnanın, bax Cabir müəllim. Heç kəs heç nə almırdı. Konfet alardı, bir də mamama nə bilim, ev üçün nələr salardı. Mənə isə corab, bantiklər, o vaxtı yadızdadır da məktəbə, orta məktəbə. Bəli, amma sonra Naxçıvana gedirdim. Hamının yanında təhsil alanda, orada universitetə qəbul olanda, hamının yanında 100 manat verirdi. Çölə çıxırdı, 200 manat verirdi. Çünki mən deyirdim ki, papa, mən bu pulla nə edəcəm? O başa düşürdü ki, yəni deyəcəm mamama. Da dedin də, da dedin. İndi. Nə varsa açdın, qoydun otuya. Hə, dedim, indi bugün də sürpriz olacaq. Ona görə, ay ata, hazır ol.